Mərkəzi Bank bu ilin sonuna qədər ölkədə qiymət artımının indiki səviyyədə qalacağını proqnozlaşdırır. Bütün proqnozlar inflyasiyanın cari səviyyədə olacağını göstərir. Hədəfin yuxarı həddinə doğru yaxınlaşacağını göstərir. Mərkəzi Bankın sədri Talih Kəzmov həmçinin qeyd edib ki, idarə heyəti uçot dərəcəsini dəyişilməz olaraq 7,75% saxlayıb. Azərbaycan Respublikasının Mərkəzi Bankın idarə heyətinin qərarı ilə faiz dəhlizinin parametrələri dəyişilməz saxlanılmışdır. Belə ki, uçot dərəcəsi 7,75%, faiz dəhlizin aşağı həddi 6,25%, yuxarı həddi isə 9,25% səviyyəsində müəyyən edilmişdir. Pul siyasətinə həsr olunmuş ötən iclasdan sonraki dövrdə ölkədə illik inflyasiya tempində əhəmiyyətli dəyişikliklər baş verməmişdir. Rəsmi statistika görə 2022-ci ilin martında ötən ilin eyni ayına nəzərən qiymətlərin ümumi səviyyəsi 12,1% artmışdır. Aylıq inflyasiya isə 1,1% olmuşdur.